Beşikten mezara insan yoldadı. Efsus ki dünyada güdret buldadı. Nadan kef içinde merdi dardadı. Ben bile dünyanın neyini sevim. Yaxşılar dünyada hoş gün görmedi. İnsan insanlığın qədrin bilmedi. Allah deyən dillər haqqı demedi. Mən belə dünyanın neyini sevim. Neden bu dünyada insanlık kendi? Sevinci az sürer, bol olan qəndi. İnsan dərdəlindən əriyən şəmdi. Mən belə dünyanın neyini sevim. Mən belə dünyanın neyini sevim.